Dövlət vergi xidməti Apple istifadəçilərinə faydalı olacaq yeni sazişə imza atıb. Belə ki, Apple şirkəti dövlət vergi xidmətində ədəbi məqsədlər üçün elektron vergi çotuna alınıb. Bunun sayəsində Apple xidmətlərindən istifadə edən vətəndaşların hesabından bir sıra vergilər üçün əlavə məbləğ çıxılmayacaq. Şirkətin qeydiyyatı cari il dekabrın 1-dən qüvvəyə minir. Bu tarixdən başlayaraq xidmətlərin alınması üçün şirkətə ödəniş aparan banklar tərəfindən vətəndaşların vəsaiti hesabına ədəbi məbləği hesablanmayacaq. Apple Distribution International Limited şirkətinin ədəbi uçotuna alınması dövlət vergi xidmətinin internet vergi idarəsində müvafiq proqram təminatında, yəni e-commerce, e-taxes qovasda qeydiyyatdan keçməsi nəticəsində mümkün olub. Bugünə qədər Apple xidmətlərindən istifadə edən vətəndaşların bank hesabından həm xarici ödənilən vergi məbləği, həm də ölkəmizdə tətbiq olunan əlavə dəyər vergisi çıxılırdı. Ekspertlər hesab edir ki, sözgedən qərarın tətbiqinin bu baxımdan da bir sıra faydaları olacaq. Apple tərəfindən təşəbbüskarlıqla Azərbaycanda vergi qeydiyyatda durması səbəbindən artıq Azərbaycanda vətəndaş Apple üzərindən aldığı applicationları və ya Apple məhsullarının vergisini iki dəfə ödəməyəcək. Yəni ki, vətəndaş artıq məhsulun xidmətini ödəyəndə Apple-ın Azərbaycandakı qeydiyyatda duran şirkəti birbaşa həmən öz aldığı pulun vergisini Azərbaycan vergi xidmətinə ödəmiş olacaq və iqtisadiyyatımıza həm əlavə dəyər qatılmış olacaq, həm də beynəlxalq hegemon şirkətlərin Azərbaycanda qeydiyyata durması mədəniyyəti, kulturası formalaşmış olur. Qeyd edək ki, Apple-dan sonra digər beynəlxalq şirkətlər də elektron vergi çotuna alınması üçün dövlət vergi xidmətinə müraciət edib.